Gelmekte məqsədiniz nədir? Məqsədim bir aydır mənim vətən yolunda gedən oğlumun məhkəməsi gedir. Bir dənə iş düzgün aparılmır. Abaydan da döyüşdən çıxan oğul, bu da arxadan vurulub, arxadan. Der ki, intihar. Arxadan vurulan uşağa intihar deyirlər. Nidə, ədliyə naziri mənlə görüşməsə 10 gündə olsa oturacam burada. Mənim babam vətənin qeyrətini namusunu qoruyub. Kəlbəcərdə vurulub, Kəlbəcərdə. Şəhid anasını bu günə qoyarlar. Mən görüşməzəm nazir, necəm? Gəldim bura başımı alladım, yola saldılar məni. Sizdə problem nədir? Problem məhkəmə etsin. Şahidlər 4 dəfə izahat dəyişir. Bu məhkəmədir. Hansı qanunda var bu? Hansı qaydada var? Mənə qanun göstərsinlər. Nəyə oturublar o stulda? Nəyə görə oturublar? Mən anladım, yola salırlar burada. Gedəcəm də gəldim, nəyə nəziz mənim? Mənə müdafiə, ədliyə naziri lazım. Mən ədliyə naziri ilə görüşdüm. Burada ədliyə naziri yoxdur. O istədir. Nazirin binasıdır ama özü ilə mən görüşdüm. Mən babamın haqqını istəyirəm. Babam deyil, bir ay bir gecələ deyəm mən. Niyə qışqırmayayım, niyə? Babam ölüb, bir ay istəyəm vurublar ya babamı. Gel intihar. Yallah, dinlər məni, məhkəmə düzgün gəlmək. Gəlin çəri. 4 dəfə izahat dəyişib əskərlər. Gəlin, gəlin çəri. İçəri buyurub, susturub, yola salırlar. Yalanlar, Allah dinlər məni, yola salırlar. Allahmayacam ben. Balam ölür şu an, balam. Salam, hər vaxtınız xeyirli olsun. Bir il bundan öncə xanımın oğlu Kəlbəcər istiqamətində arxa tərəfdən güllə dəyib, lakin məhkəmə qərar çıxardı ki, öz-özün intihar edib. Arxadan əgər ürəyə güllə dəyirsə, öz-özünüz intihar edə bilər. Bir ildir xanım prezident aparatının qarşısında, ədliyyə nazirinin qarşısında, məhkəmələr qarşısında üsyan edir. Hələ ki, ananın səsinə səs verən yoxdur. İndi içəriyə apardılar qabrıya, dediklərə görə nazirin qabını aparacaqlar. Biz Səriyyə xanımı gözləyirik.